Ən çox sevdiyin qohumların kimdir? Nə qohum aloğraşdı, yalan deyən qohumdan nə qədər çox uzaq olsan, xatadan bəladan o qədər çox. Niyə qaşqa bağlısan balaca? Brat Kapital Bank bir yandan ABB, bir yandan Azpulmat Manato, Leo Bank da bir yandan şalvarıma kimi satmışam. Brat Səncanı get Kapital Banka, nənəmin adına kredit götür. Arvadın başı çıxmır onsuz da. Bolt götürək, sürək iki qardaş. Gəlmişik brat, amma ki nənəni itirmişəm. Ayvad incə gözümün qabağında idi, yoxa çıxdı. Nəysə krediti götürdüm əsas. Bakı uşaqları haqqında nə demək istəyirsən balaca? Buradan Karnoy Bakılılar, akromlu salam aleykum. Bakılılar, mən birbaşa ürəyimdir Qədişov. Əkizlər bürcü olaraq nə demək istəyirsən balaca? Brat özüm ölüm, əkizlər bürcü elədi ki, dəymə mənə, dəyməyim sənə. Cəsarətin, məhəbbətin simvolu. Beyləqan uşaqları haqqında nə düşünürsən balaca? Brat buradan Beyləqanın bütün insanlarına qucaq dolusu salamlar. Azərbaycanın döyünən ürəyidir, öpürəm.